Salam əziz dostlar, canlı yayımdayıq. Babat debatdasınız, mən Kamran Əsəli. Bəli, proqram başlayan kimi sizdən ricam var, kanala abunə olun, like şərisinə tıklayın ki, daha çox insan bugün danışdıqlarımızı burada eşitsin. Bugünkü qonağımız siyasətçi Fuad Qəhrəmanlı. Fuad bəy, xoş gəlmişsiniz. Xoş gəldik Kamran bəy, sizi də tamaşaçılarımıza salam verirəm. Təşəkkür edirəm gəldiyinizə görə. Fuad bəy, biz indi əslində dünyada gedən proseslərdən danışmalıyıq. Çünki dünyada gedən proseslər Azərbaycanın gələcək taleyi, millətimizin taleyinin əslində həll olunması göz önündədir. Amma tamaşaçılar deyə bilərlər ki, öz dərdimiz özümüzə azdır, siz dünyadan danışırsınız. Düz o dünyada gedən proseslərlə bizim dərdimizi ya üstələyə bilər, ya da dərdimizi sağalır bilər. Amma gəlin elə öz dərdimizdən başlayaq bugünkü proqramımızı. Gəlin elə Milli Məclisin deputatlarının adı gündəmdədir. Cavanşir Feyziyev desin də. Milyonlar Azərbaycandan çıxardılır. Özü nə üçün hamı İngiltərəyə gedir, o tərəfə gedir. Nə üçün bəs İngiltərəyə və bu insanlar Azərbaycandan milyonları çıxartmaqla sizcə böyük pulları çıxardan vətəndaşlar bulardı? Yoxsa bu elə xırda mən hansısa bir əldə ayaqda qalan belə bizim... Aydındır. Yəni sualım... Aydındır, Kamran bəy. Əvvəla... Hamı İngiltərəyə getmiş, sadəcə olaraq İngiltərədə bu proses başlayıbdır. Yəni, bu proses, mən əminəm ki, genişlənəcək və digər Avropa ölkələrindən də biz bu istiqamətdə soraqlar alacaq. Sadəcə İngiltərədə bu proses başlayıbdır. Və sualınızda vurguladığınız o məsələnin də mən üstünə durmaq istəyirəm ki, bu dəryada damladır. Yəni, Azərbaycandan çıxarılan pullar Cavanşir Feyziyev səviyyəsində çıxarılan pullar deyil. Bilirsiniz ki, London mülkləri, hakim ailələr London mülkləri bu yaxınlarda ifşa olunmuşdu və ondan sonra yenidən yeni mülklər ifşa olundu və bu milyard dolları keçən məbləğlərlə söhbət gedir. Bu, yalın sələt daşınmaz əmlakla bağlı olan bir məsələdir. Bu günlərdə də korrupsiyaya qarşı olan jurnalistlərin araşdırma təşkilatı hesabatı çıxdı, bu gün də çıxıb artıq, yayılıbdır ki, təkcə SOCAR və BOSŞEL şirkəti, SOCAR-ın törəmə şirkətində BOSŞEL şirkəti 1,7 milyard dollar mənimsəyiblər. Yəni, bu artıq onu göstərir ki, Azərbaycanda korrupsiyanın miqyası hansı səviyyədədir. Bundan bilirsiniz ki, əvvəl Avropa Şurasının Azərbaycan landramatı ilə bağlı bir hesabatı da olmuşdu. Azərbaycandan 3 milyard dolların çıxarılığı göstərilirdi və digər artıq belə deyək də, o ayrı-ayrı epizodlar üzrə biri araya gəlində burada milyardlardan söhbət gedir. Yəni, Azərbaycandan bu gün milyardlarla vəsait talanır, korrupsiya yolu ilə talanır və ölkədən çıxarılır. Və baxın, bu məsələ elə bir məqamda baş verir ki, özə gündəmə gəlir ki, ölkədə iqtisadi böhrandır, insanların yaşayış səviyyəsi get-gedə aşağı düşür, iş yerləri bağlanır, investisiya qoyuluşu azalır. Belə olan təqdirdə ölkənin bu qədər vəsaitə ehtiyacı olduğu halda həmin vəsaitlər ölkədən çıxarılır, oğurlanıb xarici offshore şirkətlərdə yerləşir, əmlak xarici bahalı mülklər, əmlaklar alınır. Halbuki, heç olmasa, mən artıq heç olmasa ilə danışırıq da, biz qanunu qoymuşuq kənəcə, qanundan olmamalıdır. Heç olmasa o pullar bu ölkənin özündə investisiya kimi qoyulmuş olsaydı, onların hesabına tutaq ki, hansısa istehsal müəssisələri açılmış olsaydı, insanlar gedib o müəssisələrdə işləyərdi, ailələrinə çörə yaparardı. Bir tərəfdən ölkədə iş yerləri bağlanır, istehsal demək olar ki, iflic vəziyyətdə ölkə tamamilə neft ixracından asılı vəziyyətə düşüb, o biri tərəfdən də neftdən gələn pullarda ölkə daxilində dövriyə buraxılmaq əvəzinə nə baş verir? Ölkədən milyardlarla pullar çıxarılır. Nəyə gətirib çıxarır? Ona gətirib çıxarır ki, Azərbaycan əhalisinin, vətəndaşlarımızın rifah səviyyəsi get-gedə astronomik sürətlə pisləşməyə davam edir. Bugün biz hər birimiz sosial şəbəkələrdə ayrı-ayrı sosial qrupların o ehtiyaclarının nə qədər kəskin üzə çıxdığını görürük. Yəni, artıq sosial şəbəkələr imkan verir ki, bu sosialoloji sorğu aparmadığında biz bunu gündəlik canlı insanların dili ilə işləyik. Bizim qazilərimiz adi təqaüd onu ala bilmirlər, müalicələrin həyata keçirə bilmirlər. Bax, o Cavanşir Feyziyevin adını çəkdiniz. Təbii ki, bu Cavanşir Feyziyevin məsələsi deyil. Cavanşir Feyziyev burada istifadə olunan, yəni o dərman monopoliyası hakim ailənin nəzarətindədir. Orada sadəcə olaraq bir fiqur kimi oturdulub və o işin başında durur. Ancaq əsas vəsait ona məxsus deyil. Onun adına olan vəsaitin bir hissəsi. Üçdə biri müsaidə olunub, 5,6 milyon funt sterling. Bu təqribən 13 milyon manata yaxın edir. Nə qədər insanın
bu qazilərimizin o müalicə məsələsini həll etməsi müsadirə olunur. İngiltərə hökumət tərəfindən, İngiltərə məhkəməsinin qərarı ilə müsadirə olunur və indi bu proses genişlənəcəyi təqdirdə Kamran bəy baxın mən özür istəyirəm sözü yazsam müsadirə olunur İngiltərə məhkəməsi tərəfindən İngiltərə, bizim Azərbaycandan çıxan pullar və o pullar ara qalır. İngiltərə dövlətinin nəfinə müsadirə. Buradan gedir keçir İngiltərə hökumətinə. Deməli onun gələn böyük milyardlar da elə yavaş-yavaş. Təsəvvür edin indi bu proses genişləndə bir tərəfdən biz iki oda arasında qalmışıq. Bir tərəfdən insanlar baxırlar ki korrupsiya ilə sənin oğurladığın bu ölkədən taladığın pullar sənə qalmır, bunun bir qiyməti verilir, bunun araşdırması gedilir. O biri tərəfdən bu pullar başqa ölkəyə keçir. Yəni, Azərbaycan xalqından oğurlanan pullar bugün İngiltərəyə keçir. Məyər o neft pulları ona görə bu ölkə gəlmişdir ki, bugün İngiltərə iqtisadiyyatına qoyulsun, İngiltərə dövlətinin nəfinə müsaidir olunsun. Və dəhşət burasındadır ki, Azərbaycan xalqı bax, bu suskun davranışı ilə, bu müşahidəçi davranışı ilə sadəcə olaraq öz sərvətlərinin o xalq üçün, yəni bizim belə deyək, o kənddə yaşayan, rayonda yaşayan zəhmətkeş insanımız üçün, iş tapa bilməyən, xəstə olan insanımız üçün nə fərq var? O pul oldu İlham Əliyevdə ya oldu Conda? Yəni bu ölkədən çıxarılıbsa, o İngiltərədə gedib o alınan villanın mülkiyyət sahibinin kim olmasının bu xalqa nə dəxli var? Bu xalqın həyatından çalınıbdır, o pulu oğurlanıbdır. Və çox dəhşətli bir proseslərdir. Əslində, bu korrupsiya qarşı mübarizə artıq onu, prosesi onu göstərir ki, bu proses genişlənməkdədir. Çünki bu Cavanşir Feyziyevlə bağlı atılan bu addım, növbəti addımdır, artıq üçüncü addımdır. Bundan öncə də atılmışdı və bu proses genişlənəcək, bunun üzərində ciddi şəkildə gedilir. Bilirsiniz ki, bu yaxınlarda Amerika Birləşmiş Ştatlarında senatoru ofisində və evində axtarış aparıldı, o da bildirdi ki, istintaqla əməkdaşlıq eləyəcək və həmin senatorun Azərbaycan hakimiyyəti ilə korrupsiya əlaqələrində olmasına görə bu istintaq hərəkətləri başlayıbdır. Yəni bu təkcə İngiltərədə deyil, artıq Amerikada sırrır bu proses və bu artıq qanunvericilik bazası da hazırlanır. Yəni, məsələ bir yerdə artıq durası deyil, bunun qarşısını almaq mümkün deyil, bu proses genişlənəcək və biz narahatlıq doğuran, bayaq dediyim kimi, o təəssüf doğuran odur ki, bu xalqın gələcəyindən, bugünkü rifahından çalınmış milyardlar bugün sadəcə əl dəyişir. Dəhşətli məsələ burasındadır və yox, o bir tərəfində bir dəfəlik əldən çıxır. Bəli. Biz onları müsaadə edib geri gətirə bilmirik. Bu Amerikanın, İngiltərənin. Kamran bəy, təsəvvür edin, bu qədər hadisələr baş verir, faktlar aşkarlanır. Azərbaycan hüquq mühafizə orqanları bundan bağlı bir dənə araşdırma aparmırlar, bir dənə açıqlama vermirlər. Yəni ola bilməz ki, yəni biz bu açıq şəkildə dövlət səviyyəsində korrupsiyanın himayə olunması deməkdir. Əgər korrupsiyanın himayə olunması olmasaydı, necə olur ki, İngiltərə məhkəməsində aparılan araşdırma nəticəsində hüquqi qiymət verilir, o vəsaitlərin çirkli pul olduğu qənaətinə gəlinir, qərar verilir. Hüquqi artıq sənəddir, qərardır. Azərbaycan tərəfindən bu görünmür, Azərbaycan tərəfindən buna qiymət verilmir. O məhkəmədə biz iki tərəfdən kimsə iştirak eləyibmi, yoxsa? Yəqin ki, artıq belə deyək də cavabdeh qismində Cavanşir Feyziyevin vəkili hansısa formada təmsil olunublar. Yəni, bu hansısa mütləqdir ki, bu iştirak ediblər. Ancaq orada artıq bu araşdırmanın nəticəsində, yəni heç kim onu şübhəyə altına almır. Heç o vəsaiti müsaidə olunan tərəf özü şübhəyə altına almır. Çünki faktlar ortaya qoyulursa, o sübut eləməlisən ki, bu doğrudan da şəffaf yolla, bu qazanılan pulun bir qaynağı vardır, bu qanuni yollarla gətirilib və görünür ki, heç bir sübut olmadığına görə artıq o razılaşma gedilir ki, vəsaitin müəyyən hissəsi müsaidirə olunsun, üçdə biri müsaidə olunmasından söhbət gedir. Yəni, müəyyən olmuş çirkli pulların. Yəni, bu proses dərinləşdirsə, qalanı, yəni bu razılaşma gedir, qalanı bunun özündə qalır, ancaq növbəti araşdırmalardan da gedir söhbət. İndi konkret bir əməliyyat üçün, bir daşı hesab üçün bu araşdırmadır. İndi bu növbəti epizodların gündəmə gəlməyəcəyini heç kim təminat verə bilməyəcəkdir. Fəqət, burada bir məsələ var. Vaxtı ilə bir kitab oxumuşdum, yəni siz oxumuşsunuz, Komitet Trexsot. 300-lərin komiteti, orada böyük bir paraqraf, böyük bir fəsil var bu haqda ki, yəni Anglo-Sakslar belə sərvəti olan ölkələrdə milləti sevməyən, düşüncəsiz insanları özləri yardımçı olurlar hakimiyyətə gətirirlər. Bu kitabdır, bu konspirologiya hesab edirdim onu o vaxt mən. Gətirirlər və onlar da, o adamlar da öz millətinin sərvətini, dövlətin sərvətini oğrayıb, çıxardırlar misal üçün Anglo-Saks ölkələrinə və illər keçəndən sonra onlar məhkəmə işləri ilə, yəni Anglo-Saksların pulunun mənbəyi o da əsasən. Böyük pullar haradadır ki, Anglo-Sakslarda? Onlarda nə neft var, nə qaz var və onlar bu belə adamların, belə, bilmirəm, satqın deməyəcəm də, yəni ki, oğruların ölkədən çıxaran pullarını mənimsəyirlər məhkəmə yolları ilə və o pullar da o həmən o ölkələrdə, suskun ölkələrdən çıxarılır, onların adamların vasitəsilə və onların da büdcəsinə və onların da, amma orada şəxsi kimsə büdcəsinə keçmir, dövlətin büdcəsinə keçir və onların rifahına yardım olur, yardımcı olur. Kamran, mən üzr istəyirəm, o dediyinizlə bağlı bir cümlə deyəcəm. Yəni,
bugünkü qlobal siyasətdə heç kim heç kimi hakimiyyətə gətirmir. Azərbaycanda keçirilən seçkilərdə əgər Azərbaycan xalqı öz iradəsini ifadə eləmirsə, o seçki saxtalaşdırılırsa və biz o seçkin saxta nəticəsini qəbul edirsə, bunu hər hansı John gəlib burada həyata keçirmir. Məsələn razıyam. Mən ölkənin daxilində baş verir. Bəli, ölkənin daxilində baş verir. Sadəcə olaraq bu gün nə baş verir? Burada qərb ölkələri, məsələn mən bizim cəmiyyət üçün də aydın olmaq üçün bunu üzərində durmaq istəyirəm ki, qərb ölkələri görürlər ki, bu korrupsiya onların maraqlarına artıq ziyan vurmağa başlayıb. Necə ziyan vurur? Onların siyasətçiləri pulundan ələ alınır. Dövlət qərarlarına artıq təsir göstərilir və bu korrupsioner siyasətçilər artıq korrupsiya orada leqallaşırsa, sərbəst fəaliyyət göstərsə, bu sabah onların dövlətində siyarət edə bilər, onların idarə etmə münasibətində siyarət edə bilər. Bəli, məsələn, İtaliya parlamenti bir neçə deputatı bugün həbsdə yatmaqdadır, Azərbaycanın korrupsiya əlaqələrinə görə. Nəyə görə? Çünki bu korrupsiya elə bir bəladır ki, ona qarşı mənim korrupsiyam, sənin korrupsiyan yoxdur. Əgər orada hər hansı ona qarşı loyal yanaşılacaqsa, bu sirayət edici təsir göstərəcəkdir. Və o korrupsioner siyasətçi başlayacaq öz ətrafını möhkəmlətməyə, başqalarına təsir göstərmək. Bu yayılacaqdır. Ona görə onlar özlərinin milli təhlükəsizliyi üçün təhlükə sayırlar və buna qarşı mübarizə aparırlar. Bu mübarizədə də onların faydası var. Necə faydası var? Birinci ona görə ki, uzun müddət ərzində onların yaratdığı offshore cənnətlər avtoritarlar üçün, o korrupsiyonlar liderlər üçün, rəhbərlər üçün bir rahat pul gizlətmə yeri olubdur. Niyə? Çünki hüquq qərbdə alidir, mülkiyyət toxunulmaz hesab olunub. Ona görə onlar buradan taladıqları, öz ölkələrindən taladıqları pulları hara aparırlar? Gedib daha ki, Avropa ölkələrində mülkiyyət alıblar, biznes qruplar, offshore hesabları yatırıblar ki, toxunulmazdır. İndi gəlib bu korrupsiya məsələsi gündəmə çıxanda ki, artıq korrupsiya onların da təhlükəsizliyi üçün problem yaradır. Onlar bu faktın üzərinə gedirlər və getməkdə də faydaları var. Niyə? Birinci, o korrupsiyadan özlərini qoruyurlar. İkincisi də ki, müsadirə olunan pullar hara gedir? Onlar dövlətin büdcəsinə gedir. Yəni konkret oradan da fayda götürürlər. Yəni mən sizinlə tamamilə razıyam. Tamamilə razıyam ki, o kitabda yazılanlar, özü John Dillis, o da John Coleman. Coleman'ın yazdıkları bu bir konspirologiyada ama bir həqiqət də vardı olan onun içinde. Mən sizinle razıyam ki, mən dedim, suskun xalq, suskun. O suskun xalqlara mümkün de olabilir. Biz bilmirik, hansı yardımcı olsunlar, belə insanlar gəlib deputat olsunlar. Çünkü hele ölkələrdə her şey pulla həll olunur deyənə çok mümkün de. Ama burada çok maraqlı bir məqam var. Baxın. Əvvəla biz indi dəryada damla hesab edirik bu pulları, amma inanın ki, o dəryada damla pullar belə Azərbaycana qayıtsaydı, qazilərimizin, şəhidlərimizin yarasında çox böyük mərhəm olardı əl qayıtsaydı. Necə olur ki, buradan oğranan pulu, axı bilir ki, məhkəmə də bilir ki, bu Azərbaycandan oğranır. Mən Azərbaycan xalqı daha çox bu işlərə suskundur, çox da maraqlanmır bu işlərlə, amma oradan oğranıb da, oradan da oğranıb gəlib, müsadirə olunur rəsmi. Və buradan gedən pullar İngiltərənin büdcəsinə keçirilir. Bu çox qəribə bir, yəni qanunla belədir, yəni İngiltərə qanunu. Bəli, qanunvericiliyindən belə tənzimlənir ki, həmin ölkənin problemi deyil ki, sən onu öz ölkəndən necə çıxartmışsan. Əgər onu o pulun mənbəyi yoxdursa, o qanunsuz şəkildə çıxarılıbsa, artıq bu əsas verir ki, həmin vəsait müsadirə olsun. Yəni artıq gerisi o xalqın öz işidir ki, o özü öz hesabını götürməlidir, hesabını çəkməlidir ki, mənim taleyimdən, xoşbəxtliyimdən, övladlarımın gələcəyindən oğurlayıb o pullar sən niyə aparıb başqa xalqlara, başqa dövlətlərə yedirdirsən. Bu artıq o xalqların problemidir. İngiltərə üçün problem və yaxud da sabah deyək ki, Çexiyada bu məsələ gündəmə gələcək. Praqada bilirsiniz ki, nələr böyük mülklər alırlar və s. digər ölkələrdə, Parisin özündə, Fransada. Onun marağında deyil axı ki, Azərbaycan xalqının taleyi necə oldu, Azərbaycan xalqının bu qazisi müalicə oluna bildi, oluna bilmədi. O orada konkret maraq nədən ibarətdir? Mənim ölkəmdə korrupsiya olmamalıdır, çirkli pul olmamalıdır. Varsa o mənim ölkəmdə nəfinə müsadirə olunmalıdır. Yəni bu şəkildə də proses irəlidir və bundan sonrakı etapda da bu şəkildə gedəcəkdir. Əslində mən deyim ki, Fuad bəy, siz indi deyirsiniz, etiraz olacaq və xalqın etirazı olacaq, sizə olacaq etiraz və deyəcəklər ki, danışmaqla düzəlmir ki, ancaq sizə etiraz eləyəcəklər. Siz indi təbii ki, şikayətlərinizsiz olan suskun olmalı. Mən də şikayətlənirəm bu məqamda suskun olmaqlarına, amma indi müraciət eləyək, o kommentlərdə öz fikirlərini yazın, əziz dostlar, fikirlərinizi yazın. Bu işlər ancaq danışmaqla düzəlir, danışmamaqla. Məntiq var, sadə məntiq. Sadə insanın məntiqi budur ki, bütün dünyada bir iş ancaq müzakirə ilə və danışmaqla düzəlir. Danışmamaqla heç bir iş düzəlmir. Siz kanalımıza abunə olun, orada like içərisində qoyun ki, daha çox insanlar bu müzakirələrə qoşulsunlar. O danışmaq məsələsi deyirsə, baxın, bugün siz də sosial şəbəkələrdə varsınız, görürsünüz. Azərbaycan xalqının bugünkü dərdlərindən, problemlərindən danışan mövzularda tamaşaçı sayına baxın. Bir də mən artıq professional bunu incəsənətə aid eləmirəm də, bayağı
bu əyləncələr ki var. Tutaq ki kimlərsə çıxıb özünü nümayiş elətdir. Yəni burada sənət deyilən bir şey yoxdur. Sırf öz nümayişindən gedir. Hər hansı bir insanın öz şəxsiyyəti ətrafında yaratdığı bir cazibədən gedir. Baxın onların izləyicilərinə baxın. 100 minlərlə tutaq ki baxışdan söhbət gedir. 100 minlərlə izləyicidən söhbət gedir. Ancaq Azərbaycan xalqının bu gün öz dərdlərinə olan münasibətinə baxın. Tutaq ki deyirsiz verilişi paylaşın. Onun tirajını müqayisə edin. Bu bütün yəni sizinlə bağlı deyil. Bütövlükdə bizim o internet məkanında olan problemdir ki, xalq olaraq biz özümüz hələ bu problemlərə diqqət yetirmiriksə, danışmaq hələ ikinci mərhələdir. Birincisi, sən diqqət yetirməlisən, görməlisən ki, ay mənim qazim, ay mənim taşı anam, atam, qardaşım, sən görməlisən ki, axı sənin bugünkü işsiz qalmağının, bugün aldığın əmək haqqının kommunal xərcləri ödəməkdə çətinlik çəkməyinin, bugün gedib xəstəliyini müalicə etdirə bilməməyinin səbəbi Allahın sənə yazdığı kasıb taleyində deyil axı. Bu oğru məmurun, bu hakimiyyətdəki oğurların, korrupsionerlərin əməyinin nəticəsidir, fəaliyyətinin nəticəsidir. Bunu sən görüb öyrənməlisən, bilməlisən, məlumatın olmalıdır, ondan sonra da reaksiya verməlisən. Sən əgər bir verilişi paylaşmağa çətinlik çəkəsənsə, tutaq ki, bu bağlaşma olanda, qiymət qaldırılanda sosial şəbəkələrdə bir dənə etiraz edirəm qrupu yaradılmışdı. 10 mindən artıq adam gəlmədi ora, 10 mindən artıq keçmədi. Əgər biz bugün virtual məkanda öz haqqımızı tələb eləmiriksə, xalq olaraq özümüzü saydırmırıqsa, hökumət bizi niyə saymalıdır ki? Hökumət baxır ki, rahat şəkildə uğurluyur. Bu, ancaq siyasətçilərin, jurnalistlərin danışması ilə, deməyinlə isə yola verir gedir də, yəni heç reaksiya vermir. Ancaq bunun qarşısında, bunun arxasında xalq duranda, xalq çıxıb, tutaq ki, o bayaq saydığımız o problemlərə görə hökumətdən haqqını tələb edəndə görəndə ki, yox, bunun uğurluğu aşkaranlıdır, deyək məsələn, bugün Cavanşir Feyziyev müsadirə olunan vəsaitindən danışıqdır. Görəndə ki, buna görə, tutaq ki, 10 minlərlə insan narazıya çevrildi, etirazçıya çevrildi və haqqın başladı tələb eləmək. Hökumət özünə çəkin düzən verəcək ki, bu məsələlər işsiz yoxuşmur. Xalq mənim əleyhimə sabah qalxa bilər. Ona görə çalışacaq ki, hansısa formada xalqı da razı salan addımlar atsın. Əslində bu ən xalq üçün rasional və pragmatik yanaşmadır. Öz mənafelərini təmin etmək üçün siyasəti qoyuram kənara. Niyə? Hökuməti qorxutmaq lazım ki, hökumət narahat olmasın ki, mən gedib müxalifətin dediyi məsələlərə görə sənə qarşı ola bilərəm, sənə qarşı çıxış edə bilərəm, narazı ola bilərəm. Onda hökumət nə edəcək? Həmin xalqı razı salmağa çalışacaq. Sadə bazar misalıdır. Bax, getmisən bazara, daşı məhsul alırsan. Kimin məhsul alırsan? Keyfiyyətli olan məhsulu alırsan da, düzdürmü? Satıcılar nə edir? Satıcılar çalışır ki, sənin daha çox rəyini oxşayan, sənin xoşuna gələcək məhsulu sənə təqdim eləsinlər. Satıcıların öz aralarında olan rəqabət nəyə gətirib çıxarır? Sənin qazanmana gətirib çıxarır. Sənin keyfiyyətli məhsul ucuz məhsul almana gətirib çıxarır. Xalq da həmin məsələdir. Xalq ən azı öz varlığını hiss elətdirməlidir ki, müxalifətlə hakimiyyətin o debatında, rəqabətində hamı çalışsın ki, xalqın daha çox razı salsın ki, xalq oradan faydasını götürsün. Yoxsa xalq özünü yox kimi göstərəcəksə, heç bir reaksiya verməyəcəksə, hökumət nəyə görə bu xalqın razı salmalıdır? Nəyə görə bu xalqın nazı ilə oynamalıdır? Nəyə görə bu xalqın tələbini nəzərə almalıdır? Xalqın tələbini nəzərə almaq nə deməkdir? Məsələn, büdcədəki 10 milyonun xalqa getməsi deməkdir. Ancaq almamaq nə deməkdir? 10 milyonun oğurlanması deməkdir. Susursa 10 milyonu niyə xalqa versin? Oğurluyurdur, rahatça oğurluyur. Qor cibinə çıxır gedir. Siz dediniz bazar metaforası əslində toplumun düşüncəsinə, siz dediniz həmən toplumun düşüncəsinə ki, onlar çoxluqdadırlar. Çox yaxındır və onu da demək istəyirəm ki, hətta hökumətin içi də yekçin istəyir axı. Orada da normal milləti deyilər, sevən adamlar var. Yəni ki, o adamlar da istəyərlər ki, içəridə bir iş görsünlər ki, amma görəndə ki, xalq suskundur, millət suskundur, onlar da o təklikdə qalırlar və onların da səsi çıxmır. Və mən sizə deyim ki, açığı deyim ki, kimsə elə bir şuar yazıb ki, belə axırıncı bir yüz ilə bir şuar yazıb ki, əşi, düzələn dör, özü, bu çox qəribə bir şeydir və özləri də onu özlərinə inandırıb danışırlar və onunla da razılaşırlar, otururlar. Baxın, bugün bu həmən millət vəkilindən, Cavanşir Feyziyevdir, məncə, doğru deyirəm. Ondan bura gəlib müsahibə alsaydıq, sizin yerinizə əyləşsəydi, ağız dolu qazilərdən danışacaqdı, şəhid ailələrindən danışacaqdı, vətənpərvərlikdən danışacaqdı. Biz onlar belə çox yüksək tonla danışırlar və belə özlərini də bu insanlar, axı bu heç vaxt siyasətdə onları görməmiş. Siyasi fəaliyyətdə, məsələn, mən neçə ildir siyasətlə məşğul olan adam, həm də maraqlı olan adam, mən onları heç tanımamışam. Kamran bəy, onu ümumiyyətlə, bax, maraqlı bir məsələyə gəldi, çıxdınız. Nədir? İstənilən biz ölkəyə baxanda prezidentin və onun komandası siyasətçilərdən ibarət olur. Milli Məclis
sırf siyasetçilerden ibaret olur. Yani parlamente düşmek için sen uzun müddet siyasi faaliyetle məşğul olmalısın. Cəmiyyət sənin şəxsiyyətini, yolunu, düşüncəni tanımalıdır ki, sabah neyse sən onlara səs verib səni Milli Məclisə seçsin, deputat seçsin. Əslində onlar prezidentin de komandası değil, milletin komandası. Bəli. Yani söhbət yani, istənilən halda siyasetçilerden formalaşmış, istər qanunverici, istər icra hakimiyyəti. Bütün ölkələrə baxsan siyasetçilerden təşkil olunur. Bizdə isə dövlət hakimiyyətini təmsil olmaq, Milli Məclisdə sən siyasətlə məşğul olmamalısın. Sən göstərməlisən ki, mən düşünmə qabiliyyəti olmayan, mühiti, itaətkar, istənilən cinayətə bulaşmağa hazır olan, istənilən çirkli işi görməyə hazır olan, sırf öz şəxsi mənafeyini əsas götürən bir adamam. Bu kriteriyanı sənin Azərbaycanda siyasi dövlət hakimiyyətində kariyeri etmək imkanın var. Niyə deyirsiniz ki, burada millətdən danışacaqlar, şəhərdən danışacaqlar, qazidən danışacaqlar? Çünki onları, bilirsiniz, onların cəmiyyət qarşısında heç bir hesabatlığı yoxdur. Onları xalq seçmir ki, ora. Hansı seçkidə seçilib onlar? Heç bir seçkidə seçilməyibdir. Onlara mandat hakimiyyət tərəfindən verilib. Onlar o vəzifəyə təyin olunublar. Onlar heç biri siyasətçi deyilir. Ona görə tanınmırlar. Baxın, parlamentdəki düşən adamların heç biri hansısa partiya fəaliyyətində olmuş adamlar deyirlər, hansısa debatlarda iştirak eləmiş, çıxışlarda iştirak eləmiş, hansısa yazılar yazmış adamlar deyirlər. Bunlar siyasətdən gəlmirlər bura. Bunlar hakim ailə Milli Məclisi formalaşdırana baxırlar ki, kimlər üzüyü oladılar, kimlər bunların siyasətini sorğulamadan təsdiqləyəcəklər, kimlər icra hakimiyyətinin, prezident aparatının gələn qərarları mexaniki sürətlə əl qaldırıb təsdiqləyəcəklər. Bu kriteriyanı seçiblər. Bunlar siyasətçi deyirlər. Və bunların siyasətçi olmalıqlarına görə də cəmiyyət qarşısında hesabatlığı yoxdur. Məsələn, normalda, Amerikada kongresmen, bayaq dedim, kongresmenin ofisində axtarış aparılıb, həm də evində. Həmən surabilisində baş verdi. Çıxdı seçicilərinə müraciət elədi ki, mən istintaqla əməkdaşlıq eləyəcəm və mən öz fəaliyyətimin şəffaf olduğunu sübut eləyəcəm. Seçicilərə müraciət elədi. Yəni ki, seçicilərin etimadını itirməsin. İndi xalq bunu seçib, Amerika seçicisi seçib, gəlib korrupsiya ilə məşğul olub, başqa məsələ. Ancaq bu ifşa olanda nə edir? Özünü qurtarmaq üçün seçiciyə müraciət edir. Çünki bilir ki, orada kongresə, senata düşməyin başqa yolu yoxdur. Azərbaycanda o adını çəkdiyiniz adamlar və yaxud da o digərləri, yəni o bir obrazda hamısı əslində eyni tipdir. Onlar xalqa heç vaxt hesabat vermirlər. Çünki xalqdan mandat almayıblar. Xalqın qarşısında məsuliyyət daşımırlar. Və onların o cinayəti də ifşa olunanda onların heç bir narahatlığı yoxdur. Niyə? Çünki Cavanşir Feyziyev onu öz-özünə eləməyib ki. Yəni hakimiyyətin yuxarı eşalonundan gələn, daşı, hakim ailədən gələn göstərişlə eləyibdir. Ona da mandatı onlar veriblər. Onların işini görüb də. Xalq niyə ondan küsməlidir? Və o xalqdan niyə qorxmalıdır? Xalq məyər ona mandat verir ki, xalqdan narahat olsun. O işləri biz bilmirik hardan ona əmr gəlir və nə işlə məşğul olub. Amma əmr siz də bu işləri görən insanları biz çox tanıyırıq. Amma sadə bir şey var ki, bizim hava limanından gedəndə bir neçə min dolları harası gediriksə gəzmək keçirə bilmirik də. Yəni milyonlarda siz bu ölkədən çıxara bilərsiniz. Yəni burdan milyonlardan gedir söhbət, çox rahat da çıxarılır və aşkarlanandan sonra heç bir məsuliyyət daşınmır. Və Azərbaycanda əslən bu adam normal bilirsiniz necə, biz həm də bizdə dövlət ərkanı deyilən bir şey yoxdur. Dövlət cəmiyyətin nəzərinə o qədər hörmətdən düşür. Yəni bir kriminala baxılan nəzərlə dövlətə baxılır. Təsəvvür etsək, bizim milli faciəmiz ondadır ki, sən ən azı bunun cinayəti sübut olunubsa, heç olmasa bu qurban verilməlidir ki, yəni bu dövlətdə korrupsiya, cinayətə qarşı bir tavır almaq var da, bir onu qəbul etməmək var. Sən bir cinayətkar adam, cinayəti sübut olunmuş adam, bu xalqın malını, dövlətini alayıb, çapıb talamış adam, İngiltərə məhkəməsinin qərarının sübut olunmuş adam oturur təzə bu xalqın adına millət vəkili adından çıxış eləyir. Ən azı milli məclis səviyyəsində buna münasibət bildirilməli, mandatdan məhrum olmalıdır. Ona görə deyirəm ki, istənilən bugün cinayətdə ittiham olunan, korrupsiya əməlində, bu xalqa zidd olan əməldə ittiham olunan şəxslər çox rahatlıqla tutaq ki, öz vəzifələrinə qalırlar, öz fəaliyyətlərini davam etdirirlər. Tutaq ki, bayaq indi mən sizə dedim, SOCAR-ın o mənimsəməsi ilə bağlı, 1,7 milyard dolları mənimsəməsi ilə bağlı. Bu dəhşətli bir rəqəmdir. Bundan bağlı dərhal istintaq qrupu yaradılmalı, araşdırma aparılmalıdır. Heç bir reaksiya yoxdur. Yəni, korrupsiya Azərbaycanda dövlət tərəfindən himayə olunan legal fəaliyyətə çevrilibdir. Bu artıq cinayət hesab olunmur. Və cəmiyyət də necə baxır? Cəmiyyət də baxır ki, yəni, dövlət deyilən bir şey artıq burada hüququn aliliyi, burada dürüstlük, doğruluq, belə anlayışlar yoxdur. Bu sadəcə olaraq bir istismar alətidir. Yəni, hansısa məmur, hansısa vəzifədə daşırsa, onun əlində o korrupsiya alətinə çevrilir o vəzifə. Gedib o vətəndaşın maraqlarını təmin eləmək, onun rifahını təmin eləmək, onun problemlərini həll etmək mexanizmi deyil. Bu, həmin məmurun qazanc mənbəyidir. Ki onun hesabına dövlət büdcəsində nə qədər pul oğrayacaq, vətəndaşlardan nə qədər pul soyub talayacaqdır və gətirib ona çıxarır ki, bizdə
kriminal dövlət anlayışı formalaşdı. Doğrudan kriminal dövlət. Çünki kriminalla kim məşğul olur? Dövlət məşğul olur. Kriminal harda himayə olunur? Dövlətdə himayə olunur. Kimlər məsuliyyətə cəlb olunur? Onlar dövlətdə deyirlər. Onların dövlətlə bağlantısı yoxdur. Dövlət tərəfindən, onların hakimiyyət tərəfindən himayəsi yoxdur. Yəni dövlət deyəndə mən hakimiyyəti nəzərə tuturam, çünki dövlət hakimiyyətin nəzarətindədir. Dövlət təsisatdır, hakimiyyət isə onu idarə edən siyasi qüvvədir. Yəni o hakimiyyət tərəfindən himayə olunmayanlar bu gün o məsuliyyətə cəlb olunurlar. Orada da bir qəddi korrupsiya məsələsi var ki, sən elədiyin cinayəti mən indi həbsxanada olmuşam bir neçə dəfə bilirəm. Böyük əksəriyyət, tam böyük əksəriyyət Kamran bəy elədiyi cinayətə görə məsuliyyət daşımayıb. Əgər o pul verə bilməyibsə məhkəmələrdə, qəsdən ən ağır cinayəti verirlər ki, digərləri qorxub necə olur olsun pul tap gətirib versinlər ki, sabah o cür ona ağır cəza verilməsin. Bu gün həbsxanalarda mən sizə inandıram, belə ürək ağrısıyla mən müşahidə edirəm. Bilirsiniz, bizim minlərlə gənclərimiz çürüyür heç nəyin üstə. Nə görə heç nəyin üstə deyirəm. Adam cinayət edib, ancaq adamın cinayəti, bu başqa mövzudur. Bəlkə də nə vaxtsa bunu ayrıca bir danışarıq. Bu cinayəti bu cinayətin nəticədir, səbəb deyil. Niyə? Adam bax qalıb işsiz, gücsüz, gəncdir. Nə kafeyə gedə bilir, nə restorana gedə bilir, nə ailə qura bilir. Qalıb girinc vəziyyətdə, valideyn işsiz, evə pul gətirə bilmir, rayon yerlərində xüsusilə çox ağır vəziyyətdə. Çayxanaya gedib 6-7 nəfər atışır ki, 1 manat çayın pulunu versin. Nə edir? O bir tərəfdən narkotik ticarətçi təşkil edir ki, bu malı apar filan yerə, bu qədər sənə pul verəcəm. Bir dəfə imtina edir ki, hər insan xarakteri eyni deyil axı. Yəni, o sosial vəziyyəti məcbur edir ki, o gedir o narkotik ticarətçisinin düşür əlinin altında bir vasitə kimi istifadə olunur. Sonra da statistika üçün bir müddətdən sonra onların özləri götürürlər adların və məsuliyyətə cəlb olunub gəlirlər 10 il, 15 il cəza alırlar. Təsəvvür edirsinizmi? 25 yaşında, 30 yaşında gənclərimiz 10-12 il cəza ilə gəlirlər. Və onlar, yəni professional cinayətkarlar deyirlər. Professional cinayətkarlar bir sansılardır. Onları cinayətə sövq edənlərdir. Və onlar o böyük cinayətin qurbanlarıdır əslində. Ancaq bu gün məhkəmə salonlarında himayə olunan həmin o bizim gənclərimizdir. Ya da 10 milyonu İngiltərəyə aparıb professional cinayətkarlar olur. Bəli, onlardır. Bəs o pulla çıxmasa o işsiz qalmaz, gedib o narkotik ticarətçinin təsirinə düşməz. O adamın işi olsa, mən sizə əmin edirəm, mən o adamların çox ünsiyyətdə olmuşam. Mən çox sayda ünsiyyətdə olmuşam. O adamların, biri var, mahiyyəti etibarilə cinayətkar, təbiəti, xarakteri cinayətkar, bu tipli insanlar vardır. Cinayətə meyilli, qanunu pozmağa meyilli, insanlara zərər vurmağa meyilli. Bir də var ki, sosial şəraitin vadar elədiyi cinayətkar. Hamımız oxumuşuq da Hüquqonun, səfirlərdə gedib o çörək oğradığına görə, Jan. Bəli, yəni bu azlığın, səfalətin düçar elədiyi, qurban elədiyi adamlardır bunların çoxu. Və gedib məcburən düşürlər işsizlikdən, dolanışığın olmamasını, gedib düşürlər o cinayətkar şəbəkənin əlinə, sonra da taliyyələri məhv olur. Oradan da çıxanda doğrudan elə cinayətkar. Çünki o cinayətkar mühitdə çıxır və onun həyatı artıq məhv olubdur. Burada bir sual çıxır ortalığa. Baxın, bir İngiltərənin adını mən təsadüfən çəkmədim. Yəni bu adamlar o qədər sadə elə öfdülər ki, bu milyonlara, 10 milyonlara artıq məhkəmələr qurulursunuz, amma milyardlara qurulacaq məhkəmə. Bəli. Çünki onların tarixi ənənəsi burada. Burada mən Kolmana inanıram. Çünki Anglosaksların düşüncəsi budur. Yəni dünyalar ömür boyu koloniyalar əldə ediblər, imperialist olublar, indi daha demokratiya var, hər şey var, amma əllərindən biri oğranmış pul gəlibsə dövlətə, niyə onu da müsaadə edib dövlətin büdcəsini keçirməsə? Heç kim oğramır ki onu. İngiliz xalqının, İngiltərə, Britaniya, Böyük Britaniya əhalisinin rifahına gedəcək o pullar, doğrumu? Bəli, doğru. Ya bu adamlar doğrudan mı düşünmürlər? Ya o qədər sadə öldülər ki, bu pulu ora çıxardığında ki, İngiltərə bir gün bu pulu bizim əlimizdən alacaq, biz elə həm cinayətkar olacaq, həm də pul əlimizdən alacaq. Kamran bəy, onun yox, o qədər sadə öld deyirlər. Əslində biz yaxın dövrün tarixinə baxsaq, belə nümunələr, belə proses olmayıbdır. Ya olan nə olubdur? Taş, məsələn, Suxartonu devriblər, onun bəlli olan taş, hesabları və yaxud da Qəddafini hakimiyyətdən devriblər, onun hesablarındakı pullar o dövriyədə olubdur, ona əl qoyublar. Bir hissəsi geri qaytarılsa da, böyük bir hissəsi o müəyyən formada saxlanılıbdır. Ancaq orta ranklı məmurların və yaxud da aliqarxların korrupsiya ilə bağlı təhdidi olmayıbdır, araşdırılmayıbdır. Bu məsələlər uzun müddət sükutdan keçilib üstünə. Bəli, bu geri də oraya çıxır. Bəli, əvvəlki yanaşma bundan ibarət idi ki, Qərbdə əvvəlki yanaşma bundan ibarət idi ki, bunlar o pulları öz ölkələrindən talib çıxarıb gətirirlər, bizim iqtisadiyyatda dövr eləyir. Yəni bunun faydası haradadır? Gəlir tutaq ki, İngiltərənin məntiqdir. İngiltərənin əmlak bazarında deyir ki, sən tutaq ki, gedib
5 milyardlıq mülk alırsan, bu İngiltərə əmlak bazarının dövriyyəsidir də. Bunun faydasını kim götürür? O pul orada dövriyyə edir. Və ya da bir ərəb məsəl üçün gəlir Manchester City-ni alırsa, Manchester yani, komandanı alırsa, pulu milyardlara gətirir bura, komanda da güclənir, İngiltərəyə işləyir. Bəli, indi əvvəl yanaşma buydu ki, bunun onsuz da bu şəkildə faydası var. O xalqlar öz hesablarını çəksinlər. Onsuz da biz buradan faydanı götürürük. Ancaq sonrakı dövrdə indiki gəlib elə bir dövrə çıxmışıq ki, indi yanaşma tərzi dəyişibdi. İndi yanaşma sistemə ziyan vururlar. Bunlar gedib orada korrupsiya. Yanaşma tərzi ki, bu korrupsiya bu Biden də bunu açıq ifadə elədi. Bu korrupsiya artıq onların öz milli təhlükəsizliyi üçün problem yaradır. Və o biri tərəfdən burada başqa bir nüans da var. Bu həm də geosiyasi rəqabətdə bir alətdir. Nədən gedir söhbət? Baxın, postsovet məkanı ölkələrində bu daha çox haran əhatə edir. Baxın, biz tərəflərə əhatə edir postsovet məkanı. Bəcə o müsəlman dövlətlərə əhatə edir də, yəni açıq danışaq. Postsovet məkanı ölkələrində bu gün Rusiyanın qərbin arasında olan çəkişmədə qərb maraqlıdır ki, məs bu ölkələr Rusiyadan aralansınlar, qərbə inteqrasiya kursunu götürsünlər. Və Rusiyadan gedib Putin hakimiyyətinin ətəyindən kimlər yapışır? Avtoritar rejimlər. Avtoritar rejimlər hansı rejimlərdir? Korrupsiyonlar rejimlərdir. Deməli, bunların pulunu gündəmə gətirəndə, bunların korrupsiya qarşı mübarizə aparanda, oradakı o avtoritar sistemləri, idarəçilik sistemlərin sarsıdırsa. Bu zərbə vurulur. Bəli, onlara burada həm korrupsiyanın başında Rusiya dayanır. Bəli, Rusiyanın... burada da o geosiyasi, hətta ona haqq da verirlər. Geosiyasi rəqabət məsələsi də var ki, deməli, o rejimləri süqut elətdirməyin, çöktürməyin yollarından biri də nədir? Korrupsiyanın üzərinə getməkdir. Təkcə demokratiya tələb olunur. Onda bir sual soruq Talqa, baxın. Nə üçün əyərlərim orada korrupsiya varsa, orada avtoritar rejim varsa və oranın da pulu oğranırsa, sömürülürsə, gətirilirsə İngiltərəyə, onda oranı geopolitikada mən tanışam. Onda onları niyə çevirəsiniz ki, niyə oranı, onsuz pul gətirib, oğru gətirilə burada? İndi məsələ burasındadır ki, onsuz da gətirdiklərini gətiriblər. İkinci bir tərəfdən. İkinci bir tərəfdən. Burada məqsəd Rusiyanın ətrafını Rusiyanın öz ətrafından təcrid edilmək və Avropa Birliyini genişləndirmək, Qərbin o dəyərlərini genişləndirib bu bölgədə yaymaq, burada həm də Çinlə rəqabət məsələsi var. İndi ondan sonra lazım gələcək bir Ukrayna məsələsi gələcək İndi məsələ nədir? Məsələn o incə tərəfi nədən ibarətdir? Əgər buradakı rejimlər dəyişəcəksə, buradakı rejimlər dəyişəcək, Qərbə inteqrasiya eləyəcəklərsə, bu nə deməkdir? Artıq burada da bunların faydası var. Bu fayda nədir? Yəni əvvəlki dövrdən fərqli olaraq indiki yanaşmada nədir? Açıq bazar olandan sonra deyir ki, Ümumdünya Ticarət Təşkilatına sən qoşulandan sonra, gömrük şəffaflaşımından sonra buradan da bunlar pul qazanacaqlar. Necə qazanacaqlar? Amma küp pul getməyəcək də var. Yəni pul qalacaq burada. Küp pul mərhələsi bitir. Küp pul mərhələsi bitir. O mərhələni bitiriblər. O mərhələni bitir. Nəyə görə? Mənə gəlir ki, sistemi qoruyurlar onlar. Rusiyadan gələn o epidemiya kimi korrupsiya, Fransa, Almaniya artıq başlayıb buraları almağa. Birinci o dedik milli təhlükəsizlik. İkinci özlərinin o korrupsiya özlərinə sirayət. İkinci nədən ibarətdir? Baxın, bu gün Azərbaycanda sığorta bazarı kimin nəzarətindədir? Hakim ailənin nəzarətində. Düzdür. Qərb sığorta şirkətlərini ölkəyə buraxmırlar. Bankları, qərb banklarını buraxmırlar ölkəyə. Qərbin avia şirkətlərini buraxmırlar. Azal, tutaq ki, bizə 4 qatına, 5 qatına qiymət satır. Buraxmırlar. Ancaq rəqabət olsa nə olacaq? Bütün bunlar hamısı axı monopoliyal aradan qalxacaq. Hətta Pegasus gəlsə, Atlas Jet gəlsə, bunu o zaman edəcək. O zaman indi mən baxın, o zaman qərb sığorta ilə pul qazanacaq, bankçılıqla pul qazanacaq, avia şirkətlərinə pul qazanacaq. Yəni texnologiya bunlarda, iri şirkətlər bunlarda, biznes bunlarda yenə o pulu qazanacaqlar. Sadəcə olaraq o bir mərhələ ki, necə ki müstəmləkə, biz ötən verilişdə sizinlə danışdıq, müstəmləkəçilik bir mərhələ ki, gedib onları sömürürdülər o zaman. Sonra fikirləşdilər ki, biz bunları niyə özümüzə yük edirik? Yaxşı məhsul istehsal eləyəcək, satacaq, bu olacaq bizim alıcımız da. Avstraliya, Hindistan, yeri olacaq. Alıcımız olacaq. Biz Hindistanı, İngiltərə fikirləşdik, neyim mən Hindistanı küləyin bir ölkə çevirməliyim. Mənim istehsalladığım avtomobili, dəzgahı hindilər alacaq, kompüteri hindilər alacaq, orada mən yeni qazanacağım da. Yəni, eyni prinsip artıq bu korrupsiya məsələsi də artıq o bir mərhələ olaraq bitir və eyni prinsip ona gəlir ki, burada şəffaf bazar yaranarsa, demokratiya yaranarsa, əhalinin rifah vəziyyəti yaranarsa, baxın, sizin rifah vəziyyətiniz olmadan, yaxşı maddi gəliriniz olmadan, gedib iPhone 12 ala bilərsiniz, ala bilməzsiniz. Deməli, nə eləmək lazımdır? iPhone-u satmaq üçün, deməli, Azərbaycanlının maddi cəhətdən təmin olunmuş olmalıdır ki, onun iPhone-unu ala bilsin və yaxud da onun kompüterini ala bilsin, onun taşıb BMW-ni ala bilsin, Mercedes-i ala bilsin, Ford ala bilsin. Burada nə nəticə çıxır? O xalqların inkişaf eləməsi, tərəqqi eləməsi, maddi baxımdan gəlişməsi Qərb üçün yeni bazarların açılması deməkdir. Bugün Qərbin məhsulu Əfqanistanda çox satıla bilər, yoxsa inkişaf eləmiş deyil ki, nisbətən Azərbaycanda. Azərbaycan. Demə Azərbaycan daha çox inkişaf eləsə, modernləşsə, daha çox alıcısı olacaq. Cənubi Koreya kimi olsa da. Bəli. Ona görə əslində burada bilirsiniz necədir? Hər şey bir etap, mərhələ-mərhələ keçir. Və bunlar bir müddət üçün səndəki pulu almaq istəyirlər. O, bir müddətdən sonra artıq bunları qayğılandıran ki, məhsulumu satacaq, yeni mənə bazarlar lazımdır. Və sən bu səfil
kasıb insanlara sən o məhsulu sata bilməzsən. Yəni kasıb olanda aqressivləşir, toplum aqressivləşir. Və sabah burada başqa bir nüans var, başqa bir məqama da gəlir. İşi gücü olan, avtomobili olan, evi olan, övladına normal təhsil vermə imkanı olan insanı sən gedib hər hansı radikal dini cəryana sala bilərsənmi? Yox, təbii. Orada terrorçuya çevrilə bilərsənmi? Onun belinə o şəhid kəməri bağlayıb gedib özün partlatmasına nail ola bilərsən. Dırnaq arası şəhid. Ola bilmir. Yox, yəni ifadə olaraq bəli. Yəni o terrorçuya çevrilə bilərsən, çevirə bilməzsən. Çünki o öz rifahını yaşayır. O öz rahat həyatını qoyub gedib o dağda, daşda vəhşi həyatı yaşamayacaqdır. Ona görə təhsilə canatılacaq. Deməli, burada bu İslam terroru dediyimizdə o təşkilatlarını sonra kimi vurur? Qərbi vurur da. Qərbin şirkətlərin, qərbin tutaşı hərbiçilərin, qərbin tutaşı vətəndaşlar. Deməli, burada cəmiyyət kasıb olanlar, cəmiyyət geri qalmış olanlar bu qərb üçün həm də bir o dini baxımdan təhlükə yaradır axı. Qərbə radikal təhlükə yaradır. Baxın, bu gün Suriyadan o qaçqın problemi gedib kimi təhdid edir? Avropanı təhdid edir. Suriya normal inkişaf edən demokratik ölkə olsa da Avropa problemlə qarşılaşacaq, qarşılaşmayacaqdı. Əslində Avropa gətirib öz məhsulunu satıb daha çox pul qazanacaqdı. Fədər, bu sadə məntiqi əsasən də Azərbaycanda və digər belə ölkələrdə biz topluma heç cür anlada bilmirik. Bax, sizin sadə məntiqi olar, deyirlər ki, o özü bombaladı, Suriyanı oradan özü qaçqınları yaratdı. Nə deyirsə deyirlər, onlar özləri eləyirlər. Onlar... Çünki oxumurlar, Kamran bəy, izləmirlər, oxumurlar. Bizim cəmaatın, bizim insanların bir xüsusiyyəti var ki, bizim insanlar təəssüf ki, oxumurlar. Oxumurlar və gedən prosesləri izləmirlər. Məsələn, İraqı izah edirlər, deyirsən, deyir ki, İraqın neftindən ötürü. Halbuki İraqın neftindən Amerika payı düşməyibdir. Amerika ora 2 trilyona yaxın pul xərcləyibdir, hələ oradan 1 milyard pul qazanmayıbdir. Və yaxud da Əfqanistandan Amerikanın hansı maddi qazancı ola biləcəkdi. Hansı pul gedib oranın? Bəli, İraq 1 milyard, 1 trilyon dolar. Küveyti işğal eləmişdi. Yəni ki, Qərb, əsasən Amerika istəmir ki, ölkələr, balaca ölkələr, böyük ölkələr gəlib balacaları işğal eləsinlər. Əgər buna rəvac versələr, onda bütün qüvvətli ölkələr, yanındakı orta əsrlərdə kimi balaca ölkələr bir-bir alacaqlar. Çin gələr Vyetnam alar onda, Rusiya gedir Finlandiya alar. Çamran, burada bilirsiniz nədir? Bizim əslində o düşüncənin yaranmasında bizim hakimiyyətində müəyyən rol olubdur. O görünən və orada da hakimiyyətin rolu var mı? Nə də mən sizə deyim nədə. Baxın, hansı ölkədə xalqlar tərpənib öz haqlarını tələb ediblərsə, demokratiya uğrunda mübarizə aparırlarsa, dövriyə o tezis buraxılır ki, bunun arxasında qərb durubdur. Hansısa dərin güclər durubdur. Niyə? Ona görə ki, bax, gözümüzün qabağında Qazaxıstanla bağlı o məsələ nə qədər mübahisə yaratdı. Niyə? Ona görə ki, xalqlar heç nəyi həll edə bilmirlər. Yəni, Azərbaycan xalqı sabah öz həyatından narazı olanda, kasıbçılıqdan boğaza yığılanda, hökumətin apadığı o korrupsiyadan, qiymət qaldırma siyasətindən narazı olanda, görsün ki, düşünməsin ki, mən çıxıb öz haqqımı tələb edə bilirəm. Ukrayna xalqına, nə vaxt ilə Gürcüstanına, nə sabah olacaq başqa xalqlar nümunə götürməsin ki, xalq çıxıb nəyə səhv edə bilir. Düşünsün, Putinin əsas qorxusu budur. Bəli, düşünsün ki, o tezis hər yerdə vurğulanır. Düşünsün ki, mənə qərb, bu işləri qərb düzüb qoşmasa, mən heç nə edə bilmərəm. Yəni, kənardakından nümunə götürməsinlər və hesab eləsinlər ki, tərpənən xalqlar kimisə kuklasıdır. Bu, bilirsiniz, insan burada həm də niyə bunu asan qəbul edir, bu düşüncəni? Birinci, burada onu rahatladan psixoloji məqam var. Çünki öz pis həyat şəraitinə görə etiraz eləmirsə, susqunluğunu ondan pərdələyir ki, mən etiraz eləyərdim, mən də narazı olardım. Mənim tutaq ki, etiraz edən Ukraynalıdan nəyimi əsas çəkdi ki, mən də cəsarətliyəm. Ancaq bu qərbin oyunudur da, bu belə şeylə qərbin əli ilə baş verir. Masonlarla eləyirəmsən. Masonlarla, Sorosun əli ilə. Masonlar kimdə nə şeytandır. Sorosun əli ilə baş verir. Yəni bu mənim qorxaqlığımdan deyil. Burada hələ Soros ya baran qarışdırmır. Buna görə mən o yerimdə sakit oturmuşam. Əslində bu insanların o şuur altı səviyyədə özünü rahatladır. O tənbəlliyinə, qorxaqlığına, cəsarətsizliyinə, bax bu cür məsələlərə fikir verməməsinə özünə bəraət qazandırır. Onu belə rahatladır. Ona görə ona meyilli edirlər. İkinci bir tərəfdən də bunun nəzəri bir əsaslandırması yox ki, adam otursun bir düşüncə tərəfi yoxdur. Kütlə daha çox nəyə qəbul edir? Bir məsələnin məntiqi izahı, detallarına gedir, kütlə onu heç vaxt qəbul edilmir. Kütlə daha çox sadə tezisləri qəbul edir ki, o onu düşünməkdə əziyyət verməsin. Baxın, hansı statuslar sosial şəbəkədə daha çox oxunur, layiqliyin, həm də daha çox qısa olanlar. Çünki orada oxumaq tələb olunmur, çox oxumaq tələb olunmur, düşünmək tələb olunmur. Hansı məsələlərə daha çox reaksiya verilir, lağlağ olanda, orada ironiya olanda. Niyə? Çünki orada bir əyləncə var, tutaq ki, insan öz stresini atır, düşünmə yenə tələb olunmur. Yəni bu baxımdan həmin o tez ki, xalqlar heç nə həll edə bilmir, bunu kimlərsə düzür, qoşur, hardansa məsələləri həll edirlər. O bizim cəmiyyəti rahatlatmaq üçün ona görə də daha çox ona üstünlük verirlər. Çox qəribə bir məntiq də var burada. Məntiqlər müxtəlif olur. Təbii ki, amma qəribəsi də olur. Rusiyada baxın, Putin, onun ətrafı, hamısı milyarderlərdir.
Yani Putin hakimiyyəti gəlməmişdən əvvəl onların dostları, məktəb dostu, judoda 1.87 insanlar, Rotenberglar, bilməm orada Kovalçuklar filanlar oldu. Birdən-birə milyarderlər olurlar, birdən-birə bunların istedadı açılır. Başa düşürsünüz. Ən güclü biznesmenlər olurlar. Ən güclü dünyanın biznesmenlərinə çevrilirlər. Nikeldən, filanda, alüminium, hər şey bunların əlinə keçir birdən-birə, neft, qaz. Və bunlar pulu Rusiyadan çıxarıb hara aparırlar. Aparıb qoyurlar qərbə. Milyardları, trilyonları. Burada bizdə milyardlar gedir, orada trilyonlardan gedir söhbət. Demək ki, trilyonlar... Bizdə İngiltərənin Xarici İşlər Nazirliyi bəyanat, onu bilirsiniz ki, bəyanat verdi ki, bu günlərdə İngiltərədə parlamentdə məsələdə baxılacaqdır. Rus oliqarxlarının əmlakının və Putin ətrafında əmlakının müsadirə olunmasından söhbət gedir və Peskov da bundan bağlı açıqlama verdi ki, bu bizi və Rusiyanın biznes elitasını çox ciddi şəkildə narahat edir. Yəni bu məsələnin artıq üzərinə gedir. Gedirlər və deməli ki, baxın, xalqındır, Rusiyanın bütün trilyonlarını aparıb verirlər qərbə. Sonra xalqın içində bir iki nəfər çıxıb deyəndə ki, belə qərbin adamdır. Milyardlar oradadır filanlar. Onu hələ qərbin adını deyib elə tub içərib sallar. Və xalq deyəndə ki, bir dəqiqə axı siz trilyonları oğradınız aparıb qərbə deyirlər. Aa, bax bu xalqı qərbə öyrədir. Çox qəribə bir məntiqdir. Yəni əslində məntiqsizlikdir. Özünü inkar eləmir məntiq. Disonansdır, kognitiv disonansdır, amma bu kognitiv disonans böyük milyardlar gətirir. Trilyonlar gətirir və bu gün də Amerika, İngiltərə, mən İngiltərənin Avropa Birliyindən çıxmasını əslində anlamırdım əvvəl. Brexit deyəndə elə bildim ki, burada desən Putinin siyasəti nəticəsidir. Amma sən demə İngiltərə artıq Avropada gedən çürüməni görürmüş. Yəni Rusiyanın korrupsiyasının və biz gözümüzün önündə də Fransada artıq korrupsiya var. Almaniyada korrupsiya var. Baxın Schröder. Almaniyanın kansleri olub, indi Gazpromda işləyir. Böyük maaş alır. Desən Merkel də gələcək ora yavaş-yavaş. Almaniyanın o siyasətçiləri. Pul görünür, tərpədə bilir ölkələr. Hətta Almaniya kimi ölkələrdə insanları körləyə bilir. Baxın, Putin bugünlərin çox çətin vəziyyətdədir. Xalq dilincə sındırdılar da, Putini sındırdılar və Fuad bəy, siz öz qiymətinizi verin. Çünki bu çox önəmli məqamdır Azərbaycan üçün. Çünki Putin müharibəyə girə bilmir. Geri versə də məğlub olacaq Suksvank, yəni Şahmatonov Suksvank pozisiyasındadır bir dəqiqə. Qərb çox agresivləşib Putinə qarşı, artıq Putin qərbə deyirdi ki, məsəl üçün, bütün Şərqi Avropadan çıxmalısınız, siz mənə nəsə söz vermişsiniz, Ukraynanın NATO-ya qəbul etməməlisiniz, amma qərb onu dedi ki, biz NATO-nu istədiyi ölkəni də qəbul edəcək, Şərqi Avropadan da çıxmayacaq, hələ əksinə siz Gürcüstandan, Moldovadan və Ukraynadan çıxmalısınız, bizim adımız orada yoxdur, amma Gürcüstandan, Moldovadan və Ukraynadan ordunuzu çıxartmalısınız. Bu nə ilə nəticələnə bilər və Putin hansı adımlar ata bilər sizcə? Kamran bəy, mən o bayaq dediyiniz məsələyə toxunub sonra suala gəlmək istəyirəm. İngiltərənin Avropa Birliyini tərk etməsində daha çox ənənəvi İngilis siyasətinin təsiri rol oynadı. Onlar həmişə öz müstəqilliklərini, çox mühafizəkarlı müstəqilliklərini qoruyub saxlamaq. Heç kiloqramı qəbul eləməyiblər, metri qəbul eləməyiblər, ölçü vahidləri qəbul eləməyiblər. Çünki Avropa Birliyində olanda Avropa Birliyindən o siyasəti koordinasiya eləməlidirlər və hesab elərlər ki, bunların müstəqilliyini aradan qaldırır və o da çox mübahisələ oldu. Əslində, xalqın rəyi bölündü, bu bir period oldu. Bəlkə də içində bu mümkün deyil. İngiltərə yenidən Avropaya qayıdır. İngiltərə bilirsiniz ki, artıq təşrifi Xarici İşlər Nazirliyi tərəfindən gündəmə gətirildi. Ukrayna, Polşa, İngiltərə hərbi ittifaqının yaradılması. Bundan öncə bilirsiniz ki, AUKUS ittifaqını yaratmışlar. Avstraliya, Amerika, İngiltərə hərbi ittifaqını yaratmışlar. Və biz son prosesdə görürük ki, İngiltərə əksinə heç vaxt olmadığı kimi yəni, böyük fəallıq nümayiş elətdirir və hərbi baxımdan yenidən Avropaya qayıdır. Bayaq dediyim o, Polşa, Ukrayna, İngiltərə hərbi ittifaqı ideyasını ortaya atıb və Ukraynanı bugün hərbi baxımdan ən fəal şəkildə dəstəkləyən ölkələrdən biridir. Almaniya isə... 2400 bilirsiniz, tank arayını olan... O javelinlərinin analogu olan silahlardan... Letal özü silahdır, onu atırsan özü gedir dəyər. Özü ən zəif nöqtəsini tapıb oradan vurur. Demək, Almaniya isə bu məsələdə ona görə bir qədər çox lənc davranır ki, bu daha çox korrupsiyadan daha çox Almaniyadır. Rusiya, 40% Rusiya qazından asılıdır Almaniya. Onu bilirik. Yəni, Ruslar qaz narahatlaşır ki, Rusiya qazı kəssə, soyuqdan donan Alman hökumətini artıq uzaqlaşdıra bilər. Yəni, etirazçı kütləyə çevrilə bilər. Ona görə onlar mümkün qədər ehtiyatlı davranırlar. Ancaq maraqlıdır ki, Avropa Birliyinin ümumi siyasətində onlar öz mövqələrini ifadə edirlər. Yəni, Avropa Birliyi bu məsələdə NATO ilə həmrəy mövqə ilədir və bu məsələdə bir mənalı şəkildə mövqədə dəstək edirlər. Hətta bu yaxınlarda 1 milyard yarım Ukraynaya yardım etməklə bağlı Avropa Birliyinin qərarı açıqlandı və Almaniyada bu məsələdə səs vermişdi. Pul verməyə hazırlar onlar bu məsələdə. Sadəcə hərbi baxımdan Rusiyanın aqressiyasının üzərlərini çəkmək istəmirlər ki, onsuz da məsələn Amerika ilə İngiltərə həll eləyirdi. Hətta Fransada bilirsiniz ki, Rumıniyada öz əsgərlərinin sayını artırmaq qərarını verdi və Putinin bu proses başlığında əsas tələbi nədən ibarət idi? Putin tələbi bundan ibarət ki, birinci Avropa
Amerika, NATO yazılı öhdəlik götürəcək ki, Ukrayna və o cümlədən biz də daxil olduğumuz regionun ölkələri NATO'ya daxil olunmayacaq. Və ikinci də ki, Şərqi Avropadan öz hücum silahlarını geri çəkməlidirlər, raketlərini geri çəkməlidirlər. Ancaq nə baş verdi? İndi baxın, əksinə. Şərqi Avropada NATO öz silahlı birləşmələrinin sayını artırır. Putinin dediyi nəsinə baş verdi mi? Baş verdi. Hətta neytral vəziyyət qalmıyor. Bunun sayını artırır. Amerika açıqladı ki, 8500 xüsusi təyinatlı hərbiçisini göndərir Şərqi Avropaya. Bunu az bilməsinlər, 8500 xüsusi təyinatlı. Söhbət orada bir nəfər Amerika əsgəri varsa, ona güllə atmaq artıq Amerika güllə atmaq deməkdir. Məsələ orada. Həm Amerika əsgəri bir tək. Söhbət Amerika əsgəri brendindən gedir artıq ki, orada varsa deməli bu Amerikada artıq Amerika qoruyur. Yəni bu artıq Putin və sonra nə baş verdi? Bayaq siz də ona toxundunuz. Ukrayna məsələsini gündəmə gətirmişdi, ancaq Putinin qabağına nəinki onun şərti qəbul eləmədilər, tələb qoydular ki, Moldova və Gürcüstandan, bunu Blinken açıq şəklə ifadə elədi, Stoltenberg açıq ifadə elədi ki, Moldova və Gürcüstandan da Rusiya öz qoşunlarını çıxartmalıdır və Rusiya qarşı əksinə daha sərt bir münasibət meydana çıxdı və Rusiyanın Ukrayna vasitəsilə Putinin bütün hesablaması ona yönəlmişdi ki, Ukrayna vasitəsilə hərbi şantaj eləyəcək Qərbi. Qərb 2014-cü ildə olduğu kimi geri tutdular ki, geri çəkiləcəkdir. 2008-ci ildə Abxaziya, Ossetiya işğal olunarkən olduğu kimi loyal mövqe göstərəcəkdir. Ancaq bu dəfə tamamilə əks mövqe baş verdi. Və mən sizə deyim ki, Putin əslində Amerikaya göstərdiyi xidməti heç kim göstərə bilməzdi. Onu bənzəyir, bəli. Nəyə görə? Mən nəyə görə? Bunu əsaslandırıb deyirəm. Ona görə ki, Trumpdan sonra Avropa Birliyi ilə Amerika Birləşmiş Ştatlarının arasında münasibətlər xeyli dərəcədə sərinləşmişdi və Avropada Fransanın, xüsusilə Almaniyanın iştirakı ilə Avropanın patronajlığından çıxma meyilləri qabarmışdı. Hətta Avropa Birliyinin öz ordusunu yaratmaq istəkləri var idi. Bayaq dedim, o AUKUS hərbi ittifaqı ki var, onun yaranmasının səbəblərindən biri bu olmuşdu ki, məhz Fransa ilə Amerikanın arasında düşən o ziddiyyətə görə ki, dəniz altılarının ki, Avstraliya kimdən alacaqdı? Fransadan imtina eləmişdi və bundan sifarişini Amerikaya vermişdi. Yəni, Fransa ilə Avropanın əsas aparıcı ölkələrindən biri ilə Amerikanın arasında görsən, hətta hərbi ittifak yaranmasını gətirib çıxaracaq qədər ziddiyyətlər meydana çıxmışdı. Amerika Avropa üzərində öz hərbi inisiyativini itirmək üzrə idi. Və Putinin yaratdığı təhdidi Avropanın təhlükəsizlik məsələsini gündəmə gətirdi. Avropa təhlükəsizlik məsələsini gündəmə gətirdi. Toparlanmaq üçün Biden demokratiya samiti təşəbbüs etmişdi. Ancaq bu təhlükəsizlik baxımından hələ Amerikanın patronajlığının qəbul olunması deyildi. NATO demək olar ki, demoralizasiya olunmuş vəziyyətlərdir, xeyli dərəcədə. Türkiyəyə artıq çıxmaq vəziyyətlərdir. Putinin yaratdığı təhdid ona gətirib çıxar ki, Avropa özünü çox ciddi təhlükə qarşısında gördü ki, Rusiya tərəfindən işğal oluna bilər, təhdid oluna bilər. Kim qoruya bilər? Belə olan təqdirdə Amerika və İngiltərə tandemi meydana çıxdı və NATO-da yenidən artıq toparlanma prosesi baş verdi. Və NATO artıq yeni tələblər irəli sürəcək qədər qabağa getdi, mütəşəkkil mövqə qoydu. Hətta biz Türkiyəli mövqə çalışıqının açıqlaması olur ki, biz Rusiyaya verilən cavab məktubda bizim də mövqəyimiz ifadə olunubdur. Yəni, bu məsələdə... Bundan irəli getdilər. Hətta Erdoğan belə bir bəyanat səsləndirdi ki, biz Rusiya-Ukrayna müharibəsi olduğu olacaqsa, biz NATO qərarına uyum saxlayacaq. NATO nə əmr versə, biz NATO qərarına uyum saxlayacaq. Yəni, bütün bunlar onu göstərir ki, artıq Rusiya birinci Qərbi bütövləşdirdi, NATO-nun rolunu artırdı, büdcəsini artırdı, Amerikanın Avropa üzərindəki təsirini, gücünü artırdı və özünü fakt qarşısına qoydu. Bu fakt nədən ibarətdir? Rusiya artıq bayaq danışdığımız kimi hər şey eləyirdi ki, özünün Ukraynanı işğal edəcəyinə inandırsın. Yəni, bu real görsənsin. Düşünməsində ki, Rusiya blef eləyir, ona görə onun tələbləri qəbul olunmaz bir də. Ona görə tam inandırılmalıdır, gerçəkdən qoşun yığmalıdır. Bəli, Belarusa orada qoşun yığmalıdır, göstərmək üçün. İranın qoşun yığmasına çox bənzəyir, paralel bizim sərhədimizə yığmalıdır. Ay daxil olurum, ay daxil olurum və Qərb də buna reaksiya verəndən sonra, bu ayaq haqqında danışdığımız mövqə göstərəndən sonra, Putinin qabağına iki yol qalır. Ya Ukraynaya girməlidir, ya da girməməlidir. Girəcəyi təqdirdə nə baş verəcək? Girəcəyi təqdirdə artıq Amerika ona nail olub ki, Avropa Birliyi ilə birgə sanksiyalar tətbiq olunacaqdır. Ən ağır sanksiyalar tətbiq olunacaqdır. Bu sanksiyaların tətbiq olunması Rusiyanın belini qıracaq nəyə görə? Birinci, müharibənin xəstəri. Ukraynada gedib
Çünki böyük xəstələ tələb edir. O bir tərəfdən Rusiyanın Swift-dən çıxarılması, Rusiyanın bütün ticarət əlaqələrinin dayandırılması, Rusiya iqtisadiyyatını, hətta burada bilirsiniz ki, Qətərlə artıq danışıqlar gedir və bu yaxınlarda Avropa Birliyi nümayəndə heyəti Azərbaycana da gələcək. Azərbaycan qazının Avropa ki, əgər Rusiya qazı kəsmək istəsə, Azərbaycan qazı kəsməsin. Bunun təminatını almaq üçün İsrail-Türkiyə danışıqları gedir. Hətta bəli, sıxılmış qazın sonra göndərilməsi ilə bağlı. Hətta Rusiya qazından imtina olması. Bu gün Rusiyanın əsas gəlir mənbəyi Rusiya qazı. Rusiya qazından imtina olunması ilə bağlı. Yəni Rusiyanın elə bir blokadiya alınmasına söhbət gedir ki, bu Rusiyanın artıq daxildən Putin rejiminin daxildən sosial narazılıqlarla devrilməsinə gətirib çıxara bilər. Xalqın Ukrayna müharibəsinə görə kütləvi sürətdə döyüşməkdən imtina eləməsinə, etirazlarına gətirib çıxara bilər. Tabutlar gələcək ki, ölüm olacaq. Ukraynalılar bilirsin ki, dünyanın savaş xalqında bilir. O tabutların da gəlməsi, çünki Ukraynanın əslində, mən burada bir məqama istəmirdim, ancaq toxunaq buna. Çünki biz bilirsiniz, siyasəti bir qədər, yəni, mələklər ağla şeytan baxımından yanaşmamaqdır. Realist yanaşmaq. Yəni cəmiyyət yox bunu qəbul eləmək. Əslində burada biraz da Putinin buna təhrik olunması var idi. Nəyə ki Ukraynaya girsin. Çünki Qərb bilir ki Ukrayna bataqlıqdır və Putin ora girsə onun orada beli qırılacaq. Baxın Ukrayna ordusuna verilən silahlara baxın. Ukraynanın bu gün Putinin qarşısında belə deyək də, daha çox Ukrayna ordusu nəyə hazırlandı? Daxili müqavimətə hazırlandı. O javelinlər ki vardı, javelinə verilib. Bu, daxili savaş üçündür. Bu, Rusiya ilə bərabər hüquqlu savaş aparmaq üçün deyil. Rusiyanın əsas üstünlüklərinə də aviasiyadadır, raket komplekslərinə də. Bunu neytrallaşdırmaq üçün taxı Ukrayna bu silahlar verilməmişdir. Niyə verilməmişdir? Ben ona gətirmək istəyirəm ki. Ona görə ki, Putin həvəsli olsun və inansın ki, gedib Ukraynanı əzə biləcəkdir. Yəni, qabağında möhtəşəm bir güc görsə, deyək ki, o 8500 Amerika əsgərindən danışdıq, 500 Amerika əsgəri gəlib Donbasdakı, Luqanskı, o zolaqda dursa, təmas xəttində dursa, Putinin yolu bağlanır, ora girə bilməzdi. Çünki o qabağında Amerika vardı. Bilir. Ancaq bütün bunlar olmur. Niyə? Yəni, Putin də o öz güvən yaransın ki, gedib Ukraynanı əzə bilər, gedib əzə bilər. Və Putin də o təliyə əslində düşməsi üçün də müəyyən belə deyə də o geosiyasi mən çox üzr istəyirəm, sözü kəsəcəm. Bu Rusiyanın üçüncü dəfədə bu təliyə girməsidir. Sovet dönəmində də belə oldu. Əfqanistana girməsi ilə Laos, Angola, Kamboca və s. və s. pul xərclənir. Dünyada nüfuzdan düşür və o vaxt onların ən böyük arzusu o idi ki, SSRİ respublikalarının içində qarşı durma baş versin və Rusiyanın da önünə çıxacaq bir respublika var. 15 keçmiş 15 respublikanın içində bir respublika var, o da Ukraynadır. Bugün də o baş verir. Və indi Putin də bütün bunları görür ki, Ukrayna necə bir bataqlıqdır. O bataqlığa girsə Putin oradan çıxa bilməyəcək. Orada hakimiyyəti də oradan gedəcək. Rusiyanın böyük dövlət olmaq ambisiyaları da orada bitəcəkdir. Ona görə Putin artıq geri çəkilməyin yollarını axtarır. Çünki hesablayıb, hər şey ortadadır. Amma geri çəkilirsə onun xilas edəcəyimi onu? İndi məsələ burasındadır. Mən bayaq dedim ki, iki variant var. Əslində Putin özünü işə salıbdır. O, çünki Qərbin bu cür reaksiya verəcəyini gözləmirdi. O hesab edir ki, onun tələbləri qəbul olunacaq. Fəbə, niyə gözləmirdi? Baxaq, bu ultimatum çünki özü ağla gəlməz bir ultimatum. Yəni, yanına onu aldadıb, yəni ki, bu silahlar bizdə var. Bilirsin necədir? 2008-ci ildə eləyib, o reaksiya olunubdur. 2014-cü ildə eləyib, Kırımı tutubdu, o reaksiyanı gözləyib. Hitler kimi, elə bir indi 1939-cu ildə, 38-ci kimi Hitler hər şey elədi. Putin gözləmirdi ki, bu şəkildə olacaq və burada təsəvvür edin, əslində, Kamran bəy, Bidenin yerinə Trump olmuş olsaydı, Trump vaxtında Ukraynaya silahların verilməsində embargo qoyulmuşdu. Təsəvvür edirsinizmi? Yəni, Putinin hesabı ilə o cür yanaşan Amerika olmuş olsaydı, Trump olmuş olsaydı, bu indiki reaksiya olacaqdı, bu olmayacaqdı. Kırım işğalının dönəmindəki reaksiya olacaqdı. Ona görə də Putin hesabı... Üzü Kırım işğalında Obama idi, amma o da elə. Bəli, ciddi reaksiya verilmədi. Yəni, Trump olsaydı, daha pis reaksiya edəcəkdi. Hətta daha pis. Heç onda mən deyək sanksiyal məsələsi oldu. Trump ümumiyyətlə bu məsələrdən kənarlaşmışdı. Ona görə də, yüzsüzdə yaxınlarda seçkilərlə görüşdə Bideni bu addımlarla görə dünya müharibəsi törətmək etdirəmək. Üçüncü dünya müharibəsi törədə bilər Bideni. Avanturist adlandırıb. Yəni, bütün bu oyunlar onu göstərir ki, Putin bu reaksiyanı gözləmirdi və indi çətin bir vəziyyətə qalıb və Ukrayna müdaxilə qərarından vaz keçəndən sonra nə baş verə biləcək? Bəlli olacaq ki, hər kəsə bu bir impuls olacaq ki, artıq Rusiya zor diliyindən Qərbin genişlənməsinin, NATO-nun genişlənməsinin qarşısını almaq iqtidarında deyil və Rusiyanın iddiaları Qərb tərəfindən qəbul olunmur və el diliyindən desək, bizim cəmatın diliyindən desək, saymırlar Rusiyanı və Rusiyanın sözünün, Putinin avtoritetinin yıpranması
çökməsi baş verəcəkdir. Və post-sovet ölkələri, Ukrayna, Ukrayna arxasında Gürcüstan, Ukrayna artıq NATO-ya inteqrasiya istiqamətində addım atandan sonra nə baş verir? Gəlir Azərbaycan məsələsi artıq. Və sizə indi bu bir məsələ deyim. Bu yaxınlarda Azərbaycan parlamenti bildirir ki, Türkiyənin Şuşa bəyannaməsini ratifikasiya eləmək məsələsi müzakirə olunacaqdır. Baxın, nə zaman baş verdi bu? Bu heç ağla gəlmir. Çünki bəyannamə ratifikasiya olunmur adətən. Bəyannaməni ratifikasiya edirsən, artıq buna müqavilə statusu verirsən. Çünki hüquqi öhdəlik yaradır. Deməli, artıq dünə nə qədər sən bu məsələni sırf bəyənləmək kimi... Qəribə bir siqnaldır o, yəni Türkiyə. Bir deklarativ bir sənət kimi çıxır. Ancaq bugün onu artıq o istiqamətdə meyillənmə yaranır. Bu nənin işarəsi? Qərbin o verdiyi reaksiyanın nəticəsi. Artıq Putin erası bitmək üzrədir geosiyasi baxımdan. Və indi təsəvvür edin, Putinin artıq bir müddətdən sonra, bir neçə gündən sonra, yəqin uzaq bir 20 gündən sonra, bir aydan sonra, məsələ yatandan, yat yut olandan sonra, Putin artıq Ukraynanın işğal məsələsi gündəmdən çıxandan sonra, bəlli olacaq ki, Putinin gəldikləri hədələr hamısı bilifmiş və buna görə də Rusiya cəmiyyətində Putinə yönəlik artıq etirazlar, təpkilər artacaq ki, sən bizi niyə aparıb dünyanın üzbəüzə qoydun və bunun hesabını vermək lazımdır. Ukrayna ilə bizi düşmən elədin və dünyada Rusiyanın işğalçı, irticaçı obrazını yaratdın və buna görə də hətta sanksiyaların bir çoxu artıq tətbiq olunacaq. Bir iki hissədən ibarət nəzərdə tutulur. Bir hissə indiki dönəm üçün, bir hissədə işğal baş verirsə ondan sonraki dönəm üçün. Yaxşı, o bir indiki dönəm üçün tətbiq olunacaq sanksiyalar ki var. Bəs onlara görə Putin məsuliyyət daşıyacaqdır, Rus cəmiyyəti qarşısında hesabat verilməlidir. Yəni bu siyasətin hesabatı verilməlidir. Və bilirsiniz ki, Navalnyın da artıq həbsdən çıxma müddəti yaxınlaşmaqdadır. Və bu da Rusiyada müxalif APV-yə yeni bir qan verəcək, yeni bir təkan vermiş olacaqdır. Amma buraxar mı onu? Buraxmaz. Putin nə qədər ki hakimiyyətdədir? Yox, yəqin ki buraxar. Çünki o həbs verilən müddət başa çatandan sonra onu başqa saxlamaq imkanı yoxdur. Nəyə gətirir? Məsələn, burada geosiyasi kontekstdə məsələlər həll olunur ki, Putin burada artıq girməmək variantında belə çox ciddi şəkildə uduzmuş durumda olacaqdır. Və ondan sonra digər post-sovet ölkələrdən artıq başlayacaq hamısının bir-bir qərbə inteqrasiyası. Və NATO, Avropa Birliyi, post-sovet coğrafiyasına gəlib çıxandan sonra, özünə o inteqrasiya elətdirəndən sonra məsələ nə qalır? Burada Rusiyanın artıq daxil məsələsi qalır. Bu layihə, bu təkcə Avropanın təhlükəsizliyi məsələsi deyil. Mən istəyirəm, bizim tamaşaçılarımıza da onu çatdıram ki, bu həm də geosiyasi rəqabət layihəsidir. Və bu geosiyasi rəqabət layihəsində post-sovet məkanını Rusiyanın kontrolundan çıxarıb, Rusiya bloklanır, böyük dövlət olmaq, böyük ambisiyalardan çıxış etmək imkanı olmur. Sonra artıq zəifləmiş Rusiyanın daxilində mərkəzdən qaçma prosesləri baş verəcəkdir və Rusiyanın daxilində demokratikləşmə prosesinə dəstək veriləcəkdir və Rusiyanın başı ən azı müəyyən dövrü üçün, hələ mən parçalanma söhbətini qoyuram kənara, özünə qatılır və nə baş verir? Toparlanmış qərb, dünə nə qədər Fransanın dəstəyini ala bilmirdi, Amerika, Almaniyanın dəstəyini ala bilmirdi, İtaliyanı ala bilmirdi, toparlanmış qərbindən bir yerdə bir şəkildə nə edirlər? Üzü döndərilər Çinə tərəf. Artıq Çinə bu qarşı qərbin bütün mütəşəkkil Çinə, çünki odur, qlobal rəqabətdə, qlobal rəqabətdə hesablamalar onu göstərir ki, yəni Çinə qədər biz bir yandə Azərbaycana bir bağlı. Bir də rəqəmi deyim, yetinləşdirim. 15 il ərzində, 15-20 il ərzində Çinin inkişafı durdurulmasa, Çin dünya liderliyini iqtisadi baxımdan Amerikanı keçir. Və ona görə də bu tələsi də əslində məqsəd ondan ibarət ki, Rusiya bu prosesə mane olduğuna görə Rusiyanın orada başını təcrid edirlər, özünə qatırlar və post-sovet məkanında məsələsini götürür, Avropa Birliyini, Qərbi də öz ətrafında birləşdirir, Çinə qarşı Amerika həmliyə başlayır. Yəni proses ona doğru gedir, strateji baxımdan. Onda deyim ki, Çinin də hələ güclənməsinin də çox böyük təhlükəsi var, çünki Çində də diktaturadır. Bəli, də söhbət ona gedir. Biri var ki, demokratik ölkə olsun dünyanın lideri, bir də var ki, insan haqqı tanımayan bandit olsun. Diktaturanı yayacaqdın dünyaya ekspansiyası ilə. Düzdür, Çin heç vaxt müharibədə ekspansiyaya əl atan ölkə deyil, amma onun iqtisadiyyatı ilə diktaturasını yaya bilər. Qonşu ölkələr də onu hazırdırlar. Kambocası da, Vietnamı da, şərq ölkələr hamısı onu hazırdırlar. Gəlin bir Azərbaycanı bir balaca müzakirə eləyək sonunda. Bizim cəmisi, 1-2 dəqiqəmiz var hər halda. Gəlin biz biraz uzadaq bir verişik, çünki bu çox önəmli bir məqamdır. Baxın, Azərbaycanda bugün qərbdən gələn o hava, siz dediyiniz kimi hiss olunmaqdadır. Qərb əgər qalib gələrsə, baxın, bu çünki Cənubi Qafqaz ölkələri, Gürcüstan bir mənalı qərbin burada forpostu deməzdim, amma qərb... Almaniyanın yaxın... Yaxın müttəfiqi deyil, İngilislərin özünün də onların...
İngilizler bizden istiyorlar. Daha çok istiyorlar. İngilizler bizden, Fransa, Ermenistan'dan, İngilizlerin de seçimi bizden. Bizi bağlı. Çünkü desen o Turan projesi. Ben o, sadece sual vereceğim ona. Ben düşüncemi söylemeyeceğim çünkü bugün konaksızsınız. Ben her geldiği o Turan projesi desen Anglo-Saksların düşüncesinden üst üste düşüp nihayet ki tarihte ilk defa. Böyle de sizce bize onun hayır olabilir mi? Çünkü eğer Rusya bugün dağılmaya başlayacaksa, eğer Rusya'da devletler meydana çıkacaksa, orada Türk devletleri meydana çıkacaklar. Başka devletler yoktur ki orada. Kamran Bey, az az dönemler olur ki bizim milli maraqlarımızdan global tendensiyalar üstüne düşür. Bugün o o dönemlerdendir ki, o dönemlerdendir ki. Məhz bugün global proseslerle bizim maraqlarımız üstüne düşür. Neden gelir söhbət? Rusiyanın avtoritetinin zəiflədilməsindən gelirsə, Rusiyanın təcrid olmasına, böyük dövlət kimi ambisiyaların karşısına alınmasından gelirsə, burada Avrasiya regionunda yaranan boşluğu dolduracaq güc kimdir, hansı ölkələrdə bu Türk ölkələridir. Çünki Rusiya nə qədər bu regionun ağasıdırsa, özünü ağa kimi aparırsa, buradakı geosiyasi şərtləri Rusiya dikte eləyirsə, baxın, Türkiyənin adi Qarabağa girməsinin qarşısını aldı. Qarabağa buraxmadılar. Və digər tutaqçı, sabahçı, məsələn, Mərkəzi Asiyada Türkiyənin bugün hərbi iştirakında biz danışa bilmərik. Baxmayaraq ki, tutaqçı, Türk dövlətləridir. Halbuki orada söz sahibi kim olmalıdır? Əsas Türkiyə olmalıdır. Təbii. Ancaq Rusiya buna imkan vermir. Rusiya zəifliyində nə baş verəcəkdir? Həmin avtoritet boşluğu, yaranmış hərbi boşluğu kim doldurur? Artıq Türkiyəni doldurmaq üçün zəmin yaranır. Və Türkiyə burada özdə üstün cəhət nədən ibarətdir? Bunu NATO dövləti kimi eləyəndə artıq qərbin də bu prosesə mane olma imkanları aradan qalxacaqdır. Və o baxımdan hesab edirəm. Bəli, xüsusilə İngiltərə ilə maraqları üstün çəkəcək. Çünki BP istəyir ki, Qazaxıstanın, Türkmənistanın, hətta Sibirin də nefti BP-nin vasitəsilə Avropaya çıxarılsın. Qarabağ müharibəsi dövründə biz gördük ki, İngiltərə Azərbaycanın mövqeyini müdafiə elədi. Fransa ilə Rusiyanın təqdim elədiyi layihəndə veto qoydu, qarşısını aldı. Və əslində bu baxımdan İngiltərənin də bu prosesdə fəal rol oynaması və Türkiyə-İngiltərə münasibətlərinin yaxın olması, Azərbaycan-İngiltərə münasibətlərində yaxın olması ona imkan verir ki, biz bu prosesdə təkcə belə deyək, öz gücümüzə deyil, çünki burada əgər İngiltərənin bu prosesdə rolu olmasa, burada Fransanın biz qısqanclığı ilə üzləşə bilərik və digər sabah başqa problemlər də meydana çıxıblar. Necə ki, Suriyada biz bunları görürük. Bəli, bəli. Və o baxımdan bu qərbin özündən də bizim dəstək alaraq bu coğrafiyada güclənməyimiz, birliyimizi artırmağımız bizim üçün çox böyük geosiyasi imkandır. Və biz əgər bu prosesi yaxşı oynaya bilsək, bu partiyanı yaxşı oynaya bilsək, doğrudan da Türk ölkələrinin birinci növbədə demokratikləşməsi olmadan, Kamran Bey, bunların yaratdığı ittifaqın da elə bir perspektiv olmayacaq. Niyə? Çünki müasir qlobal siyasət, qlobal güclər arasında rəqabətlə gedir. Milli dövlətlərin rolu keçir nisbətən arxa plana, ittifaqlar arasında rəqabətlə gedir. Biz sabah Avropa Birliyinə əgər burada birlik yaratmaqdan söhbət gedirsə, baxın, iqtisadi baxımdan, biz Avropa Birliyindən, söhbət Avropa ilə belə deyək də birlik deməyi, Avropa ilə rəqabət aparacaq, o Türk ölkələrindən danışırsa nə olmalıdır? Bizim iqtisadiyyatımız güclü olmalıdır. Biz iqtisadiyyatımız güclü olması üçün nə lazımdır? Bizdə şəffaf bazar olmalıdır, ədalətli rəqabət şərtləri olmalıdır, demokratik hakimiyyətlər olmalıdır. Demokratiya olmadan, yəni iqtisadi inkişaf olmamalı, o mümkün deyil. Hüquq ali olmalıdır, insanların toxunulmazlıq hüququ olmalıdır, insan hüquqları təmin olmalıdır. Yəni birinci növbədə bu coğrafiyanın ölkələrə və burada da perspektivi nə verir? Məs Rusiya kənarlaşandan sonra qərbin burada təzyiqləri və təsirləri o demokratikləşmə xeyri dərəcədə önünü açacaqdır. Və bu demokratikləşib o öz aralarında əməkdaşlığı dərinləşdirəndən sonra o birgə ittifak məsələsində irəliyə doğru adımlar atandan sonra biz yeni bir geosiyasi gücün doğuşuna şahid olacaq. Bu gün bu sadəcə indi ilkin təşəbbüslərdən gedir. İlkin belə deyək o karkasın toxunmasından gedir. Ancaq bunun ətəqana dolması, real güc kimi meydana çıxması, regional güc kimi meydana çıxması nə zaman olacaqdır? Məsələn, Rusiyanın tam bloklanılıb, öz içərilərinə sıxışdırılandan sonra və bu qərbə də sərf edir, qərbə də lazımdır. Niyə? Sabah Çinə qarşı, məsələn, Çinin yayılmaçı siyasətə qarşı, çünki Çinin bugün hədəflərindən biri nədən ibarətdir? Mərkəzi Asiya təsirini yaymaqdır. Yayılmaqdır, Qazaxıstanda bilirsiniz. Bəli, ona görə qərbə də lazımdır ki, burada Çinə, çünki bilirlər ki, bilinir ki, bilinən odur ki, Türk dünyasının Çindən bir problemi var, Uyğur Türkləri, 70 milyonluq Uyğur Türkləri. Və sabah
Türk birliği məsələsi gündəmə gələcəksə və bunlar güclənəcəksə, istər-istəməz Uyğur türklərinin məsələsi gündəmə gələr. Çinin daxilində artıq bir türk faktorunun... Fakat Uyğurlar 70 milyondur mu? 70 milyondur, bəli. Orada azlıq hesab olunurlar da. Bilirəm, çox böyük azlıq. 1 milyar 200 milyondur. Ama ben 10 milyon, 12 milyon. Yox, 70 milyondur. 70 milyondur. Dəqiq 70 milyondur. Türkiyə ki qədər bir... Orada indi o Çinin içində azlıqdır, bəli. Türkiyə də 1 milyar 200 milyon, 300 milyon qabanı Türkiyənin əhalisinin bərabər əhalisi vardır. Bizdə 10% yoxdur, 1%. Ona görə yəni bu proses irəlidə də bizim maraqlarımıza xidmət edir. Çünki indiki Çin, Qərb, Amerika rəqabətində də Türk birliyi aydındır ki, harada yer alacaqdır, Qərbdən bir cinahdan çıxış edəcəkdir. Ona görə o geosiyasi şərtlər və perspektivdəki o rəqabət şərtləri ki var, o bugün bizim maraqlarımıza da uyğundur. Və amma bu baxımdan hesab edirəm ki, geosiyasi prosesdə bizim maraqlarımıza uyğun istiqamətdə gedir. Sadəcə olaraq bizim qarşımızı kəsən əsas daxili problemlər olmasa, biz zamanında demokratikləşə bilsək, biz qlobal proseslərdən öz faydamızı götürə bilərik. Burada təkcə məsələ ondan ibarətdir ki, Kamran bəy, bizim demokratikləşməyimiz həm də o deməkdir ki, bizim sabah sözümüzün dünyada bir başqa bax adi bir şey götürək də. Tamaşaçılarımıza daha sadə dillə deyək. Biri var, normal, mədəni bir insanla oturub bir söhbət edəyəsən, danışasın, onun sözü sənin üçün önəmli olar. Bir də var ki, görünüşündən, davranışından, tərbiyyəsiz görsənən biri ilə, heç kim eləsin, ünsiyyətli olmaq istəməzdir. Və bugün qeyri-demokratik, korrupsiyalaşmış, uğru rejimlərdə dünyada bax həmin o küçə adam deyək deyək, o küçə adamı səviyyəsində qəbul olunur ki, yəni bunlar banditlər, bunların sözü dünya ictimai rəyinin tərəfindən qəbul olunmur. Ancaq biz demokratikləşib, sivil dünyanın dili ilə danışa biləcək dövlətdə çevriləndə, Kamran bəy, biz Qarabağ məsələsini danışaq. Ancaq Qarabağdan da sonra bizim üçün önəmli böyük bir hədəfimiz var. Bizim bütün Azərbaycan ideyamız vardır. Güney Azərbaycanın tarixi məsələsi var ki, sabah Güney Azərbaycan məsələsi gündəmə gələndə onun sözçüsü kimi olacaq dünyada? Biz olmalıyıq da. Ki 100 il bundan əvvəl gündəmə gələndə məhz İngiltərə ən böyük əngəl oldu. Bu dəfə bizim tarixi şərait dəyişilir. Deməli, bizim gücümüz, təsir gücümüz elə olmalı ki, biz Türk dünyasının dəstəyini Güney Azərbaycan üçün təmin edə bilək. Biz Qərbin dəstəyini Güney Azərbaycan üçün təmin edə bilək ki, bu tarixi şansdan istifadə edib Azərbaycanın bütövləşməsini də gerçəkləşdirək. Bu bizim üçün böyük strateji hədəfdir və bunu heç vaxt unutmalı deyilik. Yəni ona görə yəni mən bunu vurğuladım ki, proseslərin bu gedişində bizim üçün yeni-yeni hədəflər çıxacaq. Ola bilsin ki, bu gün biz Qarabağla məşğuluq. Hansı sabah Qarabağ məsələsi bizim üçün keçilmiş olacaqdır. Doğrudur. Daha böyük hədəflər var bizim üçün. Fuad bəy, çox sağ olun. Təşəkkür edirəm gəldiyinizə görə. Biz təşəkkürlər. Gənc olanda, hətta gənc bir neçə il bundan əvvələ qədər həmişə düşünürdük ki, yeri gəlmişkən dünən doğum günü idi Məhəmməd Əmin Rəsulzadənin. Evet. Allah rəhmət eləsin. Yeri cənnətli olsun. Və Məhəmməd Əmin Rəsulzadə və onun əqidədaşları bu dövlətə ad qoyanda, çünki burada dövlətlərin adı Səfəvilər, Qacarlar, Afşarlar, Elxanlar, Azərbaycan adı dövlət yox. Yəni, Azərbaycan adını bizim gənc düşüncəmizə görə doğru seçməmişdi. Biz belə fikirləşirdik. Öz aramızda açıq deyim, müzakirələr vardı ki, heç olsun Turan qoysaydı bizi Stalin Turanlılar adını verərdi falan. Sonra. Amma sonra indi düşünürsən ki, o qədər strateji düşüncəli və gələcəyi bilən bir insanlar olublar ki, bu toplum və o komanda ki, baxın, bugün bütün Azərbaycandan danışır. O ad təkcə buraya üçün, şimal üçün deyil, böyük Azərbaycan üçün verilən, düşünən bir adlı əziz dostlar. Dünyada çox az xalqlar, millətlər var ki, onlar yarı bölünüb, ya da yarı halda da yaşayırlar. Şimali Koreya, Cənubi Koreya. Siz oradakı fərqi də bilirsiniz və bu xalqların arasında olan artıq o fərq də uçurma çevrilib. Sabah onların birləşməsi də çox çətin, olduqca çətin ola bilər. Çünki Şimali Koreyada heç nə xəbər olmayan, hətta internetdən xəbər olmayan toplum, 10 milyonlarla insan birdən-birə Cənubi Koreyaya axsa, orada böyük faciə baş verə bilər. Şimali Azərbaycan, Cənubi Azərbaycan. Bu termin artıq var. Və bu dövlətində bütün mədəniyyətinin, bütün dövlətçiliyinin təməli Təbrizdir. Buradan Təbrizə salamımız var. Reyə, Rəşdə, Ərdəbilə, Urmiyə, bütün qədim Azərbaycan şəhərlərinə buradan salamlarımız var. Yarı bölünmüş iki xalq var və əminəm ki, bir vaxt gələcək bir dövlət, Azərbaycan adlı 50 milyonluq bir dövlət yaranacaq. Biz bunun arzusu ilə yaşayırıq. Nəyə ki arzusu ilə yaşayırıq? Günbəgün, saatbəsaat bunun mücadiləsini aparırıq. Elə gənclikdən, uşaqlıqdan mücadiləsini aparmışıq. Fuad bəy də təbii ki, o mücadilə aparan insanlardan biridir. Amin inşallah ki, bu dövlət yaranacaq və biz nə Şimali Cənubi Koreya kimi yox. Biz o qədər mental bir-birimizə yaxınıq ki, bizim bir-birimizin münasibətimizdə o qədər istilik var ki, çox sadəcə 5-10 il içində inteqrasiya
baş verə bilər. Əziz dostlar, siz de bu arzuyla yaşayın. Kanalımıza abunə olun. Like işarəsini tıklayın orada. Tembelliyi eləmin. Qoyun daha çox insanlar Böyük Azərbaycan, Bütöv Azərbaycan arzusuna və təbliğatına bizimlə bir olsunlar. Təşəkkürlər. Tanrı sizi qorusun.